Türkmenistanda keçirilən 1-ci Xəzər İqtisadi Forumu başa çatıb. Forumda Xəzəryanı ölkələrin hökumət rəsmiləri regionda əməkdaşlığı daha da genişləndirməyə çağırışla yanaşı mühüm təklifləri irəli sürüblər. Daha ətraflı Türkmenbaşı şəhərinə ezam olunan müxbirimiz Günel Habilqızı xəbər verəcək. 5 Xəzəryanı ölkə ilə yanaşı dünyanın müxtəlif dövlətlərindən nümayəndələr Türkmenistanın Türkmenbaşı şəhərində bir araya gəlib. Məqsəd iqtisadi, siyasi, turizm və bir sıra sahələrdə əməkdaşlıqda yeni üfüqlər açmaqdır. Tərəflər hesab edirlər ki, bu mühüm tədbir ölkələr arasında əməkdaşlığa güclü təkan verəcək. Beşlik çərçivəsində yüksək səviyyəli əlaqələr isə vacibdir. Çünki Xəzər dünyanın unikal dənizlərindəndir və zəngin təbii ehtiyatlara sahib olmaqla yanaşı, minilliklər də sivilizasiyalar arasında körpü rolunu oynayır. Azərbaycanın Xəzəryanı ölkələrlə ticarət əlaqələri isə ən yüksək səviyyədədir. 2019-cu ilin birinci yarısında Xəzəryanı dövlətlərlə Azərbaycanın ticarət dövriyyəsi əvvəlki ilin müvafiq göstəriciləri ilə müqayisədə 28%-dən çox artıb. Eyni dövrdə ölkəmizin xarici ticarət dövriyyəsində Xəzəryanı dövlətlərin payı 11%-dən çox olub. Azərbaycan Xəzər dənizində ən böyük, 260 gəmidən ibarət ticarət donanmasına malikdir. Yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanının ətrafında azad iqtisadi zonanın yaradılması, ticari iqtisadi və nəqliyyat sahələrində əməkdaşlığın inkişafına şərait yaradacaq. 2018-ci ildə Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya imzalandıqdan sonra Xəzər regionunun iqtisadi inkişafı məsələsi xüsusilə aktuallaşıb. Rusiya, İran və Qazaxıstanın dövlət rəsmiləri neft və qazın Xəzəryanı ölkələr üçün geostrateji əməkdaşlığın ən mühüm istiqamətlərindən biri olduğunu bildirdilər. İqtisadi münasibətlərin inkişafı ilə yanaşı, unikal turizm məhsullarının yaradılması məsələlərinə də diqqət çəkildi. Təxmini hesablamalara görə Xəzər dənizi kurortları potensial olaraq ən azı bir neçə milyon turist qəbul edə bilər. Ona görə də Xəzərdə turizmi təşviq edəcək sektorial birliyin yaradılması təklif olundu. Onlardan biri də Xəzəryanı ölkələrin limanlarından çıxış yollarının istifadəyə verilməsidir. Forum çərçivəsində Başnazir Novruz Məmmədov Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədovla görüşdü. Tərəflər Xəzər regionu ölkələri arasında ticarət, iqtisadi, mədəni və humanitar sahələrdə əməkdaşlığın genişləndirilməsində konstruktiv münasibətlərin davam etdirilməsinin vacibliyi ilə danışdılar. İranın birinci vitse-prezidenti Eşaq Cahangiri ilə görüşdə isə iki tərəfli münasibətlərin uğurla inkişaf etdiyi bildirildi. Xəzər dənizi vasitəsilə həm də tarixi ipək yolunun bərpası üçün geniş imkanlar açılıb. Həmçinin informasiya tranziti sahəsində də layihələr həyata keçirilir. Bilirsiniz ki, Xəzər dənizində fiber optik kabellərin dəniz dibinə çəkilməsi layihələri mövcuddur. Biz artıq Qazaxıstanla bu sahədə saziş imzalamışıq və belə bir sazişin Türkmenistanla da imzalanması gözlənilir ki, bu da qərbi şərqlə birləşdirən böyük bir informasiya qovşağının yaradılmasına imkan yaradacaqdır. Bakı, Xəzər dənizində ən böyük infrastruktura malik olan, ən yüksək texnoloji və ən yüksək müasir texnologiyalar imkanlara malik olan şəhər kimi bu informasiya şəbəkəsinin qovşağına çevriləcəkdir. Forum iştirakçıları Türkmenbaşı Beynəlxalq Dəniz Limanında Türkmen Səhrası 2019 adlı Xəzər İnnovasiya Texnologiyaları sərgisi ilə də tanış oldular. Azərbaycan sərgidə milli stend də təmsil edildi. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, SOKAR, İnnovasiyalar Agentliyi, ASPROMO, Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyəti, Azərmarka Məhdud Məsuliyyətli Cəmiyyəti, Dövlət Turizm Agentliyi, Mənzil İnşaat Dövlət Agentliyi və bir sıra yerli şirkətlərin pavilyonları maraqla qarşılandı. 5 Xəzəryanı ölkə növbəli şəkildə bu tədbirlərə ev sahibliyi edəcək və tədbirlər nəticəsində sözsüz ki, dünyanın bir daha sübut olundu ki, marağı Xəzəryanı ölkələrə çox böyükdür. Çünki Rusiya kimi, İran kimi, Azərbaycan kimi, Türkmenistan kimi və Qazaxıstan kimi dünya xəritəsində böyük enerji layihələrinə rəhbərlik edən ölkələr burada iştirak eləyir. İkinci Xəzər İqtisadi Forumu 2020-ci ildə Rusiya Federasiyası Həştərxan vilayətində keçiriləcək. Günel Feyzullayeva, Elbrus Musayev, xəbərlər.